Könüllü köləliyin başlıca səbəbi, yəni insanların bu vəziyyətdə doğulub tərbiyə olunması ikinci bir səbəbin qaynağına çevrilir. Belə ki, tiranların hakimiyyəti altında insanlar qorxaq, məzlum və rəzil kütləyə çevrilirlər. Əksər tiranlar öz hakimiyyətini bərkitmək üçün baş işlətmək əvəzinə çox mürtəcə bir üsul əlatır. Ölkədə bir nəfər də olsa, ləyaqətli insanın qalmamasına çalışırlar. Çoxları bunu ən bəsit yollarla, yəni mərd insanları fiziki məhv, həbs və ya sürgün etməklə həyata keçirdiyi halda, tarixdə elə tiranlar da olmuş ki, təbəələr üçün anlaşılmaz olan hilələrdən istifadə etmişlər. Məsələn, Lidiyanı tutduqdan sonra Kir, Lidiyalıların çarı krizi əsir götürüb özü ilə aparır. Bir müddət sonra ona xəbər çatdırılır ki, Lidiyalılar yenidən baş qaldırmışdır. Kir üsyanı yatırır, amma bu gözəl şəhəri viran qoymaq və ya şəhəri əldə saxlamaq üçün böyük ordu yerləşdirmək əvəzinə başqa üsul fikirləşir. Şəhərdə çoxlu əyləncə yerləri, meyxanalar, fahişəxanalar, tamaşa səhnələri qurdurub bütün bunları cəmi sakinlər üçün açıq elan edir. Bu üsul o qədər səmərəli oldu ki, ondan sonra Kir bir daha Lidiyalılarla vuruşmalı olmadı. Nadan şəhər sakinləri fərqinə çox da varmadan əyləncənin əsirinə çevrilib günlərini yeni-yeni oyunlar yaratmaqla keçirirdilər. Vaxtı əyləncə ilə keçirmək anlamında olan ludi sözü romanların dilinə məhz Lidiyalıların aqibətinə nəzərən keçmişdir. Türk sultanı da bu məsələyə ciddi diqqət edir. O anlamışdır ki, kitablar və alimlər insanları özündərkə və müstəbidliyə nifrətə sövq edir. Deyilənə görə onun məmləkətində yalnız ona lazım olan alimlərə yer vardır. Buna görə azadlığı hər şeyə rəğmən sadiq insanların sayı ilə asılı olmayaraq onların şövq və qeyrəti həyata yol tapmır. Danışmaq və hətta fikirləşmək azadlığının qadağan olunduğu bir şəraitdə onlar bir-birini tanımaq, ünsiyyət qurmaq və birləşmək imkanından məhrumdurlar. Əlbəttə, heç bir İran açıb etiraf etməz ki, onun niyyəti təbəələrin ləyaqətini əllərindən almaqdır. Fəqət Kirin Lidiyalılara qarşı nisbətən aşkar tərzdə etdiklərini bütün tiranlar öz təbəələrinə qarşı müxtəlif pərdəli üsullarla törədirlər. Sadə xalqın xisləti elədir ki, onu gerçəkdən sevənlərə şübhə ilə yanaşır, onu aldadanların təsirinə isə asanlıqla düşür. Avam xalqı aldadıb əsarəti almaq, bir quşu tələyə salmaqdan yaxud bir balığı qarmağa cəlb etməkdən daha asandır. Oyunlar, göstərilər, təlxəklər, qladiatorlar, qəribə heyvanlar, şəkillər və digər əyləncələr kölələr üçün tələ yemi, onların azadlığının bədəli, tiranlar üçün ən güclü silahdır. Tiranlar bu vasitələrin köməyi ilə təbələri boyunduruq altında yuxuya verirlər. Assuriya və daha sonra Midiya çarları xalqın arasına nadir hallarda çıxırdılar. Bununla onların varlığı xalqa nəsə qeyri-adi, mistik əzəmət təlqin edirdi. Çünki insanlar görmək imkanında olmadıqları şeyi öz təxəyyüllərində şişirtməyə meyllidir. Çarla bağlı xalq arasında rəvayətlər dolaşır, çarın sirlərlə dolu varlığı özlüyündə köləlik üçün güclü zəmin yaradırdı. Xalq illərlə üzünü görmədiyi yaxud görünüşünü xatırlamadığı ağaya şövqlə itaət edir və bu itaət etiqad səviyyəsinə çatırdı. Misirin ilk çarları xalq arasına çıxarkən başlarına çələn gördürür, bəzənsə məşəl quraşdırır, üzlərinə maska tuturdular. Bu görünüş təbəələrə riqqətə gətirir, çara ilahi ehtiram doğururdu. Yəqin ki, həmin insanlar arasında düşüncələri də vardı və onlar çarın oyunbazlığını, xalqın rəzalətini kinayə ilə seyredirdilər. Çox güman xalqın özünü bunca rəzil duruma salmasını çar özü də kinayəli təbəssümlə qarşılayırdı, amma onun üzü maska ilə örtüldüyündən kimsə bunu görə bilməzdi. Buracan bəhs etdiklərim sadə və qaba kütləni irsi mental əsarətdə saxlamağın əsas üsullarıdır. İndi isə tiranlar və tiran ibarədə. Tiranların, mən qəddar hökmdarlardan danışıram. Üç növü var: hakimiyyəti zorla ələ keçirənlər, varislik üzrə qazananlar, xalqın seçimi ilə hökmdar olanlar. Zor gücünə hakimiyyətə gələnlər hökmranlığı qalibin haqqı kimi başa düşürlər. Hökmdar kimi doğulanlar birincilərdən heç də yaxşı deyil. Tiranlıq hissləti sanki ana südünə qarışdırılaraq onların canına yeridilir. İtaətdə olan xalqları hələ uşaqlığından onun nəzərinə atadan miras qalmış kölələr kimi anladırlar. Adətən tamahkar və israfçı olan belə tiranlar dövləti miras əmlak kimi idarə edirlər. Üçüncülər, yəni hakimiyyəti xalqdan alanlar görünür daha adil ola bilərlər və mən hesab edirəm həqiqətən ola bilərdilər. Əgər özlərini başqalarından çox ucada hiss etməsələr, yaltaqların əhatəsində əlahəzrətlik mərəzinə yoluxmasalar, hakimiyyəti öz övladlarını ötürmək sevdasına düşməsələr. Qəribəsi odur ki, məhz xalqın iradəsi ilə hakimiyyətə gəlmiş hökmdarlar digər iki növdən olan tiranları hər cür pislik və qəddarlıq baxımından üstələyirlər. Xalqın ixtiyarında olub qalan cüzi azadlıqları da onun əlindən alaraq köləliyi gücləndirir, sanki hakimiyyət sürməyin başqa yolunu görmürlər. Açığını desəm, həmin üç növ tiranlar arasında bəzi fərqlər görürəm, amma mahiyyət etibarı ilə onların hamısı eynidir. Hakimiyyətə fərqli üsullarla yiyələnsələr
ülkeler de hükümranlık usulüne göre birbirinden heç neyle fərqlənmirlər. İşğalçılara gəlincə, onlar hesab edirlər ki, istila etdiyi ölkə və xalqlar üzərində onların qənimət haqqı var. Onların ardınca varisləri də təbəələrə qarşı miras kölə kimi rəftar edirlər. Maraqlıdır, əgər dövrümüzdə tamamilə yeni, nə azadlıq, nə itaat alışqanlığı olmayan, onların hər ikisindən xəbərsiz insanlar peyda olsaydı və onlara ikisindən biri azad yaşamaq yaxud əsarətdə olmaq təklif edilsəydi, görəsən, hansı birini seçərdilər? Mənzə, onlar heç tərəddüd etmədən öz ixtiyar sahibi olmağı seçərdilər. Nəinki kiminsə itaətində olmağı. Özünü qoruyub saxlamaq üçün tiraniya qorxunc və qəddar təşkilat sisteminə malik olur. Kim hesab edirsə ki, tiranların əsas mühafizə üsulu əli silahlı keşikçilər və qala divarlarıdır, dərindən yanılır. Əlbəttə, silahlı keşikçilərin də qala divarlarında rolu var, amma bunlar əsas etibarilə xof yaratmaq üçündür. Böyük qala divarları, keşikçilərin çoxluğu və sayıqlığı bir fakt olaraq özlüyündə kifayətdir ki, hansısa kənar şəxslər tiranın həyatını qəsd etməyi ağıllarına belə gətirməsinlər. Əgər Roma tarixində imperatorların qətlini araşdırsaq, məlum olacaq ki, onların əksər qismi elə öz keşikçilərin əli və ya vasitəsilə öldürülmüşdür. Tiranları taxta saxlayan silahlı keşikçilər yox, onun ən yaxın ətrafındakı 5-6 adamdan başlayan böyük şəbəkə olur. Bunlar tiranın möhkəm etibarını qazanır, bütün ölkənin onun əsirinə çevrilməsində baş rollar bölüşürlər. Onlar tiranın bütün qəddar əməllərinin bilavasitə məsləhətçiləri, təşkilatçıları, rəhbəri olur, bütün saray tədbirlərində tiranın yanında olurlar. Təbəələrə qarşı törədilən qəddarlıqlar təkcə tiranın iradə və qənaətlərini deyil, habelə bu adamların iradəsini, ağlını ehtiva edir. Tiranın qəddar xisləti bu adamların hər birinin qəddarlığı, məkri, hiləgərliyi ilə tamamlanır. Bu 6 adamın hər biri öz növbəsində azı 100 adamı hakimiyyəti altına alır. Bunlar qohumlar, dostlar, dostların dostları və başqa adamlardır ki, həmin adamlardan müxtəlif yollarla faydalanır, ona xidmət edirlər. Hakimiyyətin pilləvari iyerarxiyasını göz önünə gətirsək, yuxarıdan aşağıya doğru. Birinci pillədə tiran, ikincidə 6 adam, üçüncüdə bu 6 adamın əlaltıları olan 600 adam, bunların da hər birinin öz əli altında daha 10 adam saxladığı fərz edilərsə, növbəti 4-cü pillədə 6000 adam dayanmış olur və beləcə aşağıya doğru iyerarxiya dərinləşdikcə 10 minlərlə adamın tiraniyaya xidmət etdiyi şəbəkəni təsəvvür etmək çətin deyil. Onların əksəriyyəti müvafiq mənfi keyfiyyətlərinə görə seçilmişlərdir. Onlara müxtəlif gəlirli vəzifələr, imtiyazlar verilir, güzəşlər olunur. Bunların müqabilində şəbəkə üzvləri qəddarlığa, talancılığa, yaltaqlığa, çuğulluğa, üzə durmağa, bir sözlə, hər cür yamanlığa həvəslə qatılır, gözə girmək, vəzifədə yüksəlmək üçün əllərindən gələn edir. Bu yolda digər şəbəkə üzvlərini şərləyib, bada verməkdən də çəkinmirlər. Şəbəkəni daha da genişləndirmək üçün tiranlar inzibati vəzifələrin sayını mümkün qədər artırırlar. Bəzi naşı ara həkimləri, bədəndə yaranın üzərinə hər cür dəxlisiz məhlulları tökdüyü kimi tiranlaşan hökmdarlar da öz şəbəkəsinə hər cür şərəfsizləri, oğruları, yaramazları cəlb edirlər. Əllərindən düzəməlli bir iş gəlməyən bu yaramaz sürüsü öz tamahkar və qəddar xislətləri ilə böyük tiranın balaca tirancıqlarına çevrilib xalqa zülm edirlər. Yerlərdə kəşfiyyat aparır, xəbərçilik edir, vergi adı altında əhalini talayır, qətillər törədirlər. Şəbəkə daxilində geniş rol bölgüsünə rəğmən onlar hamısı bu işlərdən az və ya çox faydalanmaqla son nəticədə tirana xidmət edir. Balaca tirancıqlara çevrilir, öz mövqələrini saxlamaq üçün böyük tiranın hakimiyyətini qoruyub saxlamağın vacibliyini dərk edir, bunun üçün hər cür şərəfsizlik edirlər. Beləcə tiranlar təbəələrin bir qismini qalan qisminə qarşı istifadə etməklə cəmi xalqları əsarətdə saxlayırlar. Qədim məsələdə deyildiyi kimi, odunu yarmaq üçün istifadə olunan paz elə həmin ağızdan düzəldilir. Tiraniya şəbəkəsində əsas rolların son dərəcə yaramaz adamlara məxsusluğu bütövlükdə sistem üçün ən böyük təminata çevrilir. Əlbəttə, tiraniya rejimində çalışanlar arasında yaxşı adamlar da var. Onlar yamanlıqlardan mümkün qədər uzaq olmağa çalışır, qanun daxilində vəzifələrini yerinə yetirməyi üstün tutur. Elə buna görə çox vaxt özləri də sistem yamanlığının qurbanına çevrilirlər.